Axtafa sakini icra başçısından prezidentə şikayət etdi. Şəhərin mərkəzi bazarında yolu bağlayıb obyekt tikdirir. Axtafa şəhər sakini Elçin Əlisqəndərov rayon icra hakimiyyətinin başçısının rayonda abadlıq, quruculuq işləri adı altında yerli infrastrukturə xəlalət gətirən yeni ticarət obyektlərinin tikintisinə rəvaət verməsindən şikayətlidir. Təriyaz qəzetinin redaksiyasına müraciət edən Elçin Əlisqəndərov Prezident İlham Əliyevə ünvanladığı şikayət məktubunu açıq dərt edilərək ictimaiyyətləşdirilməsini xahiş etmişdir. Cənab Prezident, sizə məktubu təkcə öz adından deyil, bir küçənin sakinləri adından yazıram və bu məktub vasitəsilə bir sıra yaşayış obyektləri və dövlət müəssisələrinin harayını çatdırıram. Yazıb bildirmək istəyirəm ki, sizin ali başkomandan olaraq fədakarcasına yuxusuz gecələriniz və siyasətiniz nəticəsində 44 gündə sarsılmaz ordumuza rəhbərliyinizlə işğal altındakı ən torpaqlarımız düşmən taptağından azad edildi. Oldu da. Onlar da torpağın bir parçasını çevrildilər, baş tacımızdırlar. Rayonlarda vətəndaşları ən çox narahat edən məsələlərdən biri də sizin rayonlara təyin etdiyiniz icra başçılarının abadlıq işləridir. Maraqlıdır, əgər icra başçısı hər hansı küçədə və ərazidə abadlıq işi görürsə, o ərazidə nişan gəngə gələn bir yaşay obyekti olur ki, onu da bələdiyyənin əli ilə satmaq və ya icarəyə vermək üçün abadlıq işlərini qabardır. Lakin birdən belə rayon rəhbərinin yadına düşür ki, sən demə həmin ərazidən keçən yolun elə ortasında bir neçə obyekt yeri qurmaq olar. Tez bazar qolbəylərə göstəriş verilir ki, yol avtomobil üçün tamamilə bağlansın, ancaq piyada yolu olsun, adı daq ticarət yolu olsun və nəticədə həmin ərazidə bir neçə yeni ticarət obyekti də inşa edilsin. Düzü ilk əvvəl bu növrə qazılanda hamının fikrini azdırmaq üçün həmin yerdə fəvarəli hovuz inşa olunacağı deyilsədə, çox keçmədən əsl niyyət bəlli oldu. Nə yazır ki, bu işi hər kəs görməzdən geldi. Onu da qeyd dedim ki, sözü gedən ərazidən magistral su və kanalizasiya xətləri keçir. Amma kimdir tələb edən, kimdir sayan deyib xeyr, dua ilə işə start verildi. Cənab prezident, sizin köməyinizə Ağstafalların ehtiyacı var. Yol bağlamaq bu qədər müasandır, anlamıram. Sizdən xahişim bölgə səfəriniz zamanı 100 metrə yaxın uzunluğu olan bu küçəni ziyarətiniz planına daxil etməyiniz olacaq. Ərazidə obyekt inşa edilib yekunlaşana qədər bütün aidiyyətli qurumlara müraciət ünvanlayıram. Amma müharibədə dəmir iradə nümayiş etdirdiyiniz kimi, bu kimi məsələlərdə də sizə arxalanırıq. Hörmətlə Elçin Əlisqəndərov mövzunu davam etdirəcək.